Bugün Yasamal rayonu Sovetski adlanan ərazinin sakinləri Milli Məclisin qarşısında etiraz aksiyası keçirib. Sakinlər sökülən evlərə görə verilən kompensasiya məbləğinin azlığından şikayət edirdilər. Burada qalan insanların yarıdan çoxu kvartirantdır, yarıdan çoxu elə bir vəziyyətdə evlər alıblar ki, heç orada hal-hazırda yaşamaq mümkündür. Ona görə üzümüzü dövlət başçımıza tutub, xahiş edirik ki, bizi istədiyimiz 10%-imiz, 20%-imiz torpaq pulumuzla təmin olunaq. Biz bundan başqa heç bir şey istəmirik. Torpaqlarımız üçün verilən bizə kompensasiya verilməyib, həmən ona görə yığışmışıq və xahiş edirik Milli Məclisdən, Nazirlər Kabinetindən tələbimiz odur ki, bizim torpaqlarımızın pulu 20% bizə maddi mənəvi vurulan ziyan, 10% bu cəmaat hamısı propiskada olan cəmaatın pulları verilsin. Başqa istəyimiz yoxdur. Heç kimin cibinə girmirik, heç kimdən heç nə istəmirik. Aksiya iştirakçılarından iki nəfər parlament binasına daxil olaraq problemlərini çatdırdı. Daha sonra həmin şəxslər yığışanlara müraciət edərək səslərinin eşidildiyini, bu həftə ərzində onları narahat edən məsələlərin həll olunacağını bildirdilər. Mövzu ilə bağlı 17 saylı Yasamal 3-cü dairəsini təmsil edən millət vəkili Elnur Allahverdiyevin münasibətini öyrəndik. Elnur müəllim məsələdən xəbərdar olduğunu bildirdi. Həmin vətəndaşlarımızla bir neçə dəfə görüşmüşəm. Qeyd etməliyəm ki, etiraz edən sakinlərimizin evləri 2018-2019-cu illərdə söküntü sahəsinə düşüb. İndi əsas tələbləri ondan ibarətdir ki, kompensasiyalarının yetərli həddə almayıblar. Onların bir qismi mənim Milli Məclisdə təmsil etdiyim 17 saylı 3-cü seçki dairəsinin sakinləri olublar. Fevralın 6-sında mən bir qrup etiraz edən sakinlərimizlə görüşüb, onları dinləmişəm. Daha sonra onların razılığı ilə və mənim təşəbbüsüm ilə biz Yasamal rayon icra hakimiyyətində görüş keçirmişik. İcra başçısı Elşad Həsənovun da iştirak etdiyi görüşdə mən və həmkarım Elçin Qədirli də olub. Müzakirələrdən sonra qərara gəldik ki, sakinlərimizin problemlərinin araşdırılması və bu barədə müvafiq icra strukturları qarşısında məsələnin qaldırılması ilə məşğul olaq. Bu görüşdən sonra həmkarım Erkin müəllim də onlarla bir daha görüşüb, daha doğrusu bir neçə dəfə görüşüb. Bildiyim qədər ilə bəzi sənədləri onlardan toplamaq məqsədi ilə və həmkarımla vədələşmişik ki, problemin hüquqi tərəflərini tam aydınlaşdırıqdan sonra sakinlərin Maliyyə Nazirliyinə ünvanan və səsləndirilən etiraz və narazılıqları Nazirliyin rəhbərliyi ilə müzakirə edək. Ümid edək ki, bu məsələ nəhayət ki, bir dəfəlik həll olunacaq. Mövzunu diqqətdə saxlayacağıq.